Göyçayda restoran yanıb. Hadisə gün orta saatlarında rayonun Səməd Vurğun küçəsində qeydə alınıb. İlkin məlumatlara görə anidən başlayan yanğın qısa zamanda şiddətlənərək bütün restoranı əhatə edib. Yanğın nəticəsində restoranın otaqları, bütün əşyaları, məişət avadanlıqları yanaraq külə dönüb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvəsi və texnikası cəlb edilib. Ətrafda olan tikililər yanğından mühafizə edilib, alov söndürülüb. Yanğının hansı səbəbdən baş verdiyi hələlik bəlli deyil. Faktla bağlı araşdırma aparılır. Restoran sahibinin sözlərinə görə, yanğın zamanı ona ümumilikdə 100 min manat zərər dəyib.